Federali Fondunun vitse prezidenti ID ictimai birliyinin təsisçisi və rəhbərliyi Əliyevanın təşəbbüsü ilə gənclərin Azərbaycanın işğaldan azad olunan ərazilərinin ekoloji qiymətləndirilməsində iştiraki adlı layihəyə start verilir. ID ictimai birliyindən bildirilib ki, örkə miqyasında nəzərdə tutulan fəaliyyət proqramı üzrə Ermənistanın 30 illik işğalı nəticəsində təbiətimizə vurulan ziyan araşdırılacaq. Ərazilərin bərpası üçün beynəlxalq təcrübə öyrəniləcək və ekoloji ziyanın miqyasının ölçülməsi üçün metodologiya və qaydalar hazırlanacaq. İştirakçı qismində seçilən gənclər həmin metodologiya və qaydaların tətbiq olunması üçün təlimlərdə iştirak edəcəklər. Gənclər iş xalından azad olunan ərazilərin real ekoloji vəziyyəti ilə tanış olacaq, müxtəlif vasitələrlə yerli və beynəlxalq iqtisaimatı törədilən ekosistm faqlarına dair məlumatlandırılacaqlar. Bu unikal imkandan yararlanmaq üçün ətraf mühit sahəsində təsir və təcrübəsi olan gənclər AZİD İctimai Birliyinə müraciət edə bilərlər. Gənc ekoloqlar 2021-ci il 20 aprel tarixinədək özləri barədə lazımi məlumatları mütləq təqdim etməlidirlər. Müraciətlər əsasında seçilən namizədlər daha sonra müsabiqdən keçdikləri təqdirdə layihədə iştirak imkanı qazanacaqlar.